mükəmməl ana, mükəmməl ata, mükəmməl övlad, mükəmməl müəllim, mükəmməl işçi və s. Mükəmməl olmaq əslində nədir? Mükəmməl olmaq əslində yaxşı bir şeydir, yoxsa pis bir şeydir? Bugün bu barədə danışacağıq. Ümumiyyətlə, cəmiyyətə nəzər salanda, xüsusilə son dövrlərdə və demək olar ki, bütün dünyada belə bir məsələ var. Mükəmməl olmağa çalışmaq. Sanki hərə bir tərəfdən bunun üçün çalışır. Halbuki, psixologiyada mükəmməlliyətçilik, perfeksionizm deyilən bir anlayış var ki, bu problemli bir situasiya sayılır. Mükəmməlliyətçilik keçici bir xəstəlik kimidir. Kim buna yoluxsa, onu ətrafındakilərə də yoluxdurmağa çalışır. Valideynlər, analar, atalar bu mövzuda diqqətli olmalıdırlar. Əgər mükəmməlliyətçi tərəflər varsa, bunu aradan qaldırmağa çalışmalıdırlar. Çünki bu, övladlarına da mənfi formada keçə bilir. Bu əslində nevrotik simptom sayılır. Yəni, nevroz diaqnozuna gedən yol mükəmməlliyətçilikdən keçir. Və biz valideynlərə məsləhət görürük ki, mükəmməlliyətçi olmasınlar. Niyə? Valideynlər mükəmməlliyətçi olarlarsa, nə baş verir? Mükəmməlliyətçi valideyn tənqidçi valideyndir. Bu valideynlərdə rast gəlinən ən mühüm xüsusiyyət budur ki, müsbətdən çox mənfiyə, pozitivdən çox negativə köklənirlər və yüklənirlər. Məsələn, uşaq 5 fəndən çox yüksək qiymət alıb, bir fəndən orta qiymət alıb. Yüksəklər bir tərəfdə qalacaq, orta ilə bağlı, o alınan orta qiymətlə bağlı evdə günlərlə müzakirə gedə bilər. Otağın yığışdırılması ilə bağlı, otaq hər tərəf yığışdırılıb, ortada bir dənə kağız qalıb. Valideyn, mükəmməlliyətçi valideyn, otağın səliqəli yığışdırılmasından ziyadə o kağızın niyə hələ də orada qalması ilə bağlı fikirlər yürütməyə başlayacaq. Mükəmməlliyətçi insanları razı salmaq asan deyil. Bəzən isə mümkün deyil. Valideynlər bununla nə etmək istəyirlər? Övladlarının yaxşı böyüməməsini mi arzulayırlar? Xeyr, əlbəttə ki, niyyətləri yaxşıdır. Mükəmməlliyətçi insanların, mükəmməlliyətçi valideynlərin də niyyətləri yaxşıdır. Yəni, onlar çalışdıqları odur ki, övladları mükəmməl bir şəkildə yetişsin, kamil bir şəkildə yetişsin. Ancaq uşaq perspektivindən məsələ belə olmur. Uşaq tənqid edildikcə motivasiyası artmır, əksinə aşağı düşür. Uşaq günahkarlıqla yükləndikcə özünü günahkar hiss edir. Necə edeyim ki, mən bu günahımı təmizləyim deyə düşünmür. Uşaq mexanizmi belə işləmir. Yəni, valideynlərin yanıldığı nöqtə buradır. Mükəmməlliyətçi valideynlər, mükəmməlliyətçi analar nə edirlər? Onların övladlarının yemək saatı, yuxu saatı, gəzmək saatı, oynamaq saatı, hamısı dəqiqəsinə qədər məlumdur. Bu dəqiqə keçərsə ki, adətən keçir, o ana artıq əsəbləşməyə başlayır, aqressiya yaşayır. Bu ananın hər hansı bir şeyin 5 dəqiqə, 10 dəqiqə gecikməsinə dözümü yoxdur. Və iş orasıdır ki, bunu övladına da ulaşdırır. Artıq övladı da bir müddətdən sonra o cür nevrotik davranışlar nümayiş etdirməyə başlayır. Bu ananın öz anasına baxsaq, o ananın da böyük ehtimal mükəmməlliyətçi bir valideyn olduğunu görəcək. Bunu qəti şəkildə deyə bilərik ki, heç bir uşağın mükəmməl valideynə ehtiyacı yoxdur. Uşağın əsas ehtiyacı səmimi valideyndir. Uşağın ehtiyacı duyğularını bastıran yox, duyğularını səmimi şəkildə, içindən gəldiyi kimi yaşayan, səhv eləyə bilən, səhvini qəbul edən, üzr istəməyi bacaran,
Yəni, mükəmməl yox, nöqsanları ilə var olan bir anadır. Mən uşaq tərbiyəsi haqqında kitab oxuyun deyə analara çox tövsiyə edirəm. Uşaq tərbiyəsi haqqında kitab oxuyun, ondan sonra övladınız olsun deyirəm. Amma bunu da deyirəm ki, bunu bilin, kitabla uşaq tərbiyəsi olmaz. Biz kitabı yalnız biliyimiz, məlumatımız artsın deyə oxuyuruq. Analıq edək deyə yox. Çünki analığın özündə elə bir sirli-sehirli aləm var ki, bu aləmin nələri ehtiva elədiyini heç bir kitab yaza bilməz. Bunu ananın özü də yaza bilməz. Ona görə uşaqların təməl ehtiyacını mükəmməl bir ana yox, mükəmməl bir valideyn yox, səmimi bir valideyn olduğunu bilməliyik. Duyğularını yaşayan, gizlətməyən, necə hiss edirsə, içindən necə gəlirsə, o cür davranan valideynlərə ehtiyac var. Təbii ki, əgər bu valideynlər öz duyğularını harda, necə idarə etmək lazım olduğunu bilirlərsə, onsuz da onlar əsəbi, stresli və ya aqressiv valideyn deyirlər. Təbii ki, hər duyğu hiss edildiyi qədər nümayiş elətdirilməyə bilər. Bu normal bir şeydir. Ancaq hiss edilən duyğunun tərsi davranışı göstərmək səmimiyyətdən uzaqdır. Uşaqlar səmimiyyəti sevirlər.